Laçınxanqəndə yolundakı yüzlərlə gənc məs orada olduqları üçün bəxtiyardı. Onları bəxtiyar edən səbəb milli sərvətlərimizin mühafizəsi üçün səfərbər olmalarıdır. Tarqov adlanan əraziyə toplaşan bədbəxtlər isə düşmən dəyirmanına su töküb xəyanət üyüdür. 12 gündür qarın içində pak missiya yerinə yetirən gənclərlə bu növ cəvanların fərqi şuar və arındadır. Laçınxan kəndi yolundakı gənclərimiz Ermənlərin Tarqovu niyyətli talama siyasətinə qarşı çıxır. Beyni hərracə çıxarılmışlar isə hərracı idarə edənin satdım deməsini gözləyir. Tarqovda satılmağın ayrı ləzzəti var axı. Elə düşmənin də istədiyi bu deyilmi? Qızıl mədənlərimizi sömürənlərlə başı və əyarı aşağı olanların nə fərqi var? Bəxtiyar və bədbəxtiyarların təziq metodları da fərqlidir. Bir tərəfdə yüksək təziq qurşağı yaradan ekovəyallar, digər tərəfdə alçaq təziq quruşağında özünü yaxşı hiss edənlər bu hərəkət vətənin nə eninə nə də uzunluğuna sığmır içimizdəki yoxdan yaxud vardan yan olanlara qarşı sülh məramlı olmalı deyilik 30 ildə bəlkə də ilk dəfə aksiya anlaşışının müqəddəs formasının iştirakçısı olmaq fürsəti qazanmışıq Amma mənim isə yazğım gəlir. Siz Tarkovdan Şuşa'ya gedib, orada sülh naminə can verən göyərçin qədər cəsarətli ola bilmədiniz. Siz ələ öyrəşmiş həyatı seçdiniz. İndi Şuşada havanın temperaturu -3 dərəcədir. Tonqallar qalanıb, aksiya iştirakçıları növbə ilə yatmağa hazırlaşır. Ümid edirəm ki, sizin etdiyiniz dırnaq arası fəaliyyəti heç yuxuda da görməsinlər. Hər halda soyuqdan qızarmaq utanıb qızarmaqdan daha yaxşıdır.